geldi. Elimi bir tane vurup bir tane onu seçeyim. Görüntülər 112 nömrəli tam orta məktəbdə çəkilib və sosial şəbəkələrdə yayıldıqdan sonra ciddi narazılığa və qınaq obyektinə çevrilib. Qeyd edək ki, biz hazırda həmin ünvandayıq, 112 nömrəli tam orta məktəbin qarşısındayıq. Gördüyünüz kimi qapılar üzümüzə bağlanıb, hadisə ilə bağlı da məktəb rəhbərliyi heç bir açıqlama vermir. Təəssüflər olsun ki, övladlarını almağa gələn valideynlər də bax bu cür qapıda qalıblar, şagirdlər məktəbdən buraxılmır. Saatlar sonra nəhayət ki, təhsil ocağının kilidli qapıları açıldı. Özünü direktor əvəz edicisi kimi təqdim edən şəxs lazımi tədbirlərin görüldüyünü bildirdi. Hadisə 30 sentyabr tarixində baş vermişdi. Yəni, şagirdlər tənəffüs zamanı, 6-cı dərsin tənəffüs zamanı hadisə baş vermişdi. Şagirdlər arasında bugünə qədər heç bir münaqişə yaşanmamışdı. Onlar bugünə qədər dost münasibətində olublar və eyni sinif şagirdləridir. Və hal-hazırda da şagirdlər arasında heç bir münaqişə yoxdur və onlar da hadisədən sonra barışıblar. Həmin videonu qeydə alan şagird, həmin gün məktəbə 2 telefon gətirib və sinif rəhbəri telefonun birini əldə edibdir, ikincini isə şagird gizlədib. Elnur, bir əl üzündən vurur. Yayılan görüntülər övladı bu məktəbdə təhsil alan digər valideynləri də çox narahat edib. Valla, mən heç başa düşə bilmirəm ki, bir sinifdən necə olar ki, bir uşağı döyələr, o bir uşaqlar da dayanıb baxa. Çəkirlər, gülürlər, deyirlər, yaxşı eləyirsən, vurursan, heç kim qarışmır. Mən bunun əleyhinəyəm. Bunu yəqin evdə bütün uşaqların valideynləri uşaqlarını tənbih eləməlidirlər bu barədə ki, siz ayırmalıydınız, olmaz belə şeylər. Əgər tərbiyəsizliyi olsaydı, əgər uşaq şey olsaydı, ona müqavimət nə qədər də olsa özünə şey eləmir də. Amma bir dənə də mənə çox təsir eləyən bir şeydir ki, orada qızların yanında, sinifdə qızlar da var. Qızların yanında o uşağı elə alçalma. Mühəndislik kursuna gedirdi, orada qəşənin aliyyətləri var idi, yarışlarda iştirak elədi, qalib gəldilər, birinci yerə qalib gəldi. Yəni ki, fərasətli uşaqdır. O şagirdin başına gələn hadisə sabah bizim uşaqların başına da gələ bilər. Yəni mən bu qapıdan keçirirəmsə uşaqları bu məktəbə əmanət edirəm. Video görüntülərdəki şiddət görən həmin şagirdin yaşadığı ünvandayıq. Baş verənləri bir də onun ailəsinin dilindən eşidək. Ana və ata evdə olmadığı üçün onlarla telefon vasitəsilə əlaqə saxladıq. Zərər çəkən məktəblinin atası isə bildirdi ki, mən yəni şikayət edirəm, naziriyə demişəm. Nazirin gördüyü tədbirdən mən razı deyiləm. Mən sözümü demişəm ki, yəni nazirlik düzgün tədbir görməsə mənim nəsə fikirləşməli olacaq. Yəni şifahi gəlişi məsələn töhmət verir. Uşaq da qalıb məktəbdə oxuyur. Polisə bilmirəm. Gedib bir qadını tutub aparır ki, yəni ki, yayıbdır. Video çəkən qalıb orada. Güyən qalıb qıraqda. Mənim uşaqlar, qızlar, şahidlər qalıb qıraqda. Gelip bir diğer adamın tutuşu her sen ne onun valideynlerine deyirsen böyle bir şey. İstim ailesiyip geçsinler bütün mektedilerin təlim tərbiyyəsini təmin eləsinler bir. Mən heç nə demirəm, heç nə demirəm. Şagirdin baba və nənəsi isə məsələdən məlum video yayıldıqdan sonra xəbərdar olublar. Deyib mən zarafat xoşlamıram, de, məndən zarafat eləmə. Deyəndə bunu belə sinəsinə tutub belə itəliyir. Axşam mən görüntülü görmüşəm, axşamdan özümü öldürürəm. Döyübdür, bir balaca gözünün altı sarı uşaqdır deyin, elə bilinmir. Bir balaca hiss edirsən ki, uşaq, amma atası apardı, satdan, ekspertizadan zaddan keçirdi. Deyiblər ki, heç nəyi yoxdur. Prost o şapalaq nə cürə vurulursa, təzdən bunu vurur, itəlib yıxırlar yerə. Əyəqinə, hamı bu deyil, görüntülü paylaşıb, hamı paylaşıbdı onu. Getdim direktoru da götürdüm, getdim girdim o siniflərinə, dərs keçirdilər. Direktora dedim ki, bunlardan soruş görək, internatdan gələn uşaqlardır, dədəsi nənəsi yoxdur. Buna biri deyir internetdə, o qabaqda internetdə oxuyurdu, sonra ora biləşəndə orada getdi, da köçüldü ora. Dedim, onun dədəsinə nəsi yoxdur, bəyəm ki, elə çöldən tapılır uşaq. Hərəsi bir söz deyir, sataşır uşağı. Da, dedim ki, müəllim, onun haqqında tədbir görürsünüz, görün, görmürsünüz.
şikayet edirik, nazirlikten adam gelir, gelir sizden buradan çıkarlar onu sinifden. Yani evveler de bir neçə dəfə bu uşağın həmin uşaqla münaqişəsi olub. Sözünlə də, onadan da. İndi hiç benim haberim olmuyor bu tədə dalaşdıqlarına. Dünənləri bir de dedi ki, baba gel gidin oraya. Getdim gördüm ki, orada da bilmem nazirlikten gelip, haradan gelip, müəllimler, valideynler de oradadır. O uşaqların valideynler de. Başların tükürtler aşağı. Heyre zürriyyətir ki, tərbiyə verir, o məktəbə göndərir. O gedib o valideynin başını aşağı eləyirsə. Onun haqqında elə bir tədbir görmək lazımdır ki, ciddi tədbir. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyindən verilən məlumata görə, hər iki məktəbli valideynləri ilə birgə polis orqanına dəvət olunub və izahatlar alınıb. Xəsarətin dərəcəsini müəyyənləşdirmək üçün tibbi ekspertiza təyin olunub, araşdırmalar davam etdirilir. Bakı Şəhəri üzrə Təhsil İdarəsinin açıqlamasında isə bildirilib ki, qurumun təlimə dəstək mərkəzinin psixoloqları da məktəbdə olublar. Uşaqlarla zəruri söhbət aparılıb, müvafiq dəstəkləyici tədbirlərin həyata keçirilməsi qərar alınıb. Ümidvarıq, adiyyəti qurumların qeyd etdiyi lazımi tədbirlər vaxtında görülər ki, belə hallar həm bu, həm də digər təhsil müəssisələrində təkrarlanmasın.